Bir maşınlıq həyəti olan və belə bir fon görünüşlü evimiz çıxıb satışa. 3 otaqdan ibarət olan evdir. İstilik sistemi kombidir. Yan tərəfini sizə göstərim ki, tam arxayın olasınız. Qiymət də bu gün üçün yaxşı qiymətdir. Yerdən 2 daş kürsü. Onu da deyim ki, hündür ərazidədir. Qəti yağış tutan yer deyil. Evimiz qeyd etdiyim kimi 3 otaq, səliqəli təmir. Ev sahibi burada qalmır, açıq rayon damıdır. Biraz ev tör-töküntü ola bilər. Elə bu gün gəldi, çıxartdı evi satışa. Daha dəqiq desək, yerləşmə yeri Xırdalan şəhəri. Av parkın yaxınlığındadır. Son qiymət deyim bir dəfəlik sizin üçün ki, hər dəfə mesaj yazmayasınız ki, sonu nə olacaq. 59 yarıma bu evin son qiyməti çıxıb satışa. Bax bu hissədə də evimizin kiçik mətbəx hissəsidir. Düzdür, mətbəxin yığılmayıb, qeyd etdiyim kimi rayon adamıdır, alıb atıb nə vaxtsa. İndi qərarı gəlib ki, satsın. 59 yarım son qiymət. Xırdalan şəhəri, Av parkın yaxınlığı. Əlavə məlumat üçün əlaqə saxlayın. Sağ olun.